Prezident administrasiyası cəbhə xəttində gərginliyin artmasına münasibət bildirib. Belə ki, Azərbaycan Prezidenti Administrasiyası İctimai Siyasi Məsələlər Şöbəsinin müdiri Əli Həsənov deyib ki, Ermənistan hakimiyyəti cəbhə xəttində gərginlik yaratmaqla əhalinin diqqətini daxildəki gərgin vəziyyətdən, çətin sosial-iqtisadi durumdan yayındırmaq istəyir. Prezident aparatının rəsmisi qeyd edib ki, Ermənistanın cəhdlərinə baxmayaraq bu mümkün deyil. Ermənistanın daxilindəki fəlakətli sosial-iqtisadi vəziyyət ölkə iqtidarının yürütdüyü siyasətlə birbaşa bağlıdır və bunu cəbhə bölgəsində gərginlik yaratmaqla ört-basdır etmək olmaz. Digər tərəfdən, Azərbaycan həyata keçirdiyi fəal hücum diplomatiyası nəticəsində Ermənistan hakimiyyəti beynəlxalq aləmdə çox çətin durumla üz-üzə qalıb. Artıq əvvəllər olduğu kimi beynəlxalq təşkilatlar qarşısında işğal faktını ört-basdır etmək mümkün deyil. Ermənistan dövlətinə xarici aləmin, xüsusilə nüfuzlu beynəlxalq təşkilatların Azərbaycana tərəfdaş dövlətlərin təzyiqi getdikcə artır. Ona görə də Ermənistan bu tipli addımlar atmaqla işğalçılıq siyasətini pərdələməyə çalışır. Lakin bütün bu cəhdlər heç bir nəticə verə bilməz. Zaman Azərbaycanın xeyrinə işləyir. Ermənistan hakimiyyəti bölgədəki sülhə, təhlükəsizliyə, dövlətlər və xalqlar arasında sivil birgə yaşayış normalarına əsas maneənin məhz onun həyata keçirdiyi siyasətdən qaynaqlandığını gec-tez anlayacaq, deyə Əli Həsənov bildirib. Xatırladaq ki, bir neçə gündür cəbhədə vəziyyət gərgin olaraq qalır. Təkcə ötən gün Ermənistan atəşkəs rejimini 250 dəfə pozub.